Çiftəsiniz. Xəbərin yox deyə qardaşımın qızı nə hoqqalardan çıxır. Açıq danış görək nə olub. Onsuz açıq danışsam nə olacaq, danışmasam nə olacaq? İnanan dursa ki mənə. Qoy birci-birci hamısını sübut edeyim. Onu soğacağım hamısının gözünə. De görüm nə olub. Arvad var ey. Az o qara arvad. Neydi onun adı? Tüh. Natavan. Ha. Natavanın qohumu var ey o pırpız baş gedə. Qazan baş. Neydi onun adı? As. Cəmal. Cəmal əssa. Qardaşımın qızı. O Cəmalla cikgülləşir telefonda. Nə olsun? Öldürüblər. Qız telefonda deyir buna ki, meydi harada bastırmısın? Ay qız, sən neyse qarışdırmısın? Biz başı xarab deyir bunu. Deyirəm sənə qulaqlarımla işitmi? Qulaq asla, görə deyirəm. Hə. Sonra belli, Cəmal gecə yata bilməmişəm. Qorxuram. Tutacaqlar bizi. Sən lap ağələdin. Aydın. Ağələmədim. Deyirəm ki, deyir, meydin üzü gözümün qabağına gəlir. Aydın. Yaxşı. Söhbət eləyərəm mən onunla. Sən fikir vermə. Otur, sakitləş. Deyirəm, inanmadın mənə. Canın sağ olsun, Aydın, inanmam. Bircə-bircə subut eləyim, soğumu göz bizə. Siz de bakın. Buyurun. Gəlmək olar, Aynur xanım. Buyurun, gəlin. Əyləş. Yeni təklif var deyəsən. Hə, elə onunla bağlı çağırmışam. Olar bir dəngə. Buyur. Öncə bu barədə düşünməyə dəyər. Mən də elə fikirləşirəm. Əla gedişat.
Üç şirket bir arada. Hele bugün geldi. Alo. Şu adam ki beğendin. Ali Han özür istiyorum. Vacip zengdi. Buyurun, işinizde olun. Şimdi kaydırım. Alo. Buyurun. Narahat olmayın. Ben 10 dakikaya buradan çıkarım. Aha. Ne solu? Yok. Aile meselelerine bağlı. Buyurun, söhbətimizə davam edin. Məsələdən xəbərdar oldunuz. Sizə nəsə olur? Özür istəyirəm, Aynur xanım. Biridir, şirkətə aid bütün sənədləri gözdən keçirin. Sual altında heç nə qalmaz. Narahat olmayın. Bir də sabaha tam hazır olsun. Hüquqi məsələlərlə bağlı da Fuad müəllim məşğul olar. Sonra ümumi müzakirə eləyər. Aydındır. Başqa? Başqa içinə gedə bilərsiniz. Hı-hı. Sabaha bütün sənədlər hazır olacaq. Çox sağ olun. Sağ olun. Bildi. Her şeyi bildi. Ben ne yiyeceğim indi. Sakit ol, sakit ol. Her şey yakıştı, sakit ol. Toparlasa. Ne olmuştu? Heyecanlı görünürsen. Heyecanlıyım. Ne olup ki? İmtihanlar da, imtihanlar gelir. Bayağı da Cemal'la danışırdım. Diyorum ki, öyle bir adam öldürmüşüm. Ürəyim ağzımdadır. Öyle korkuram ki, bütün gecəni de yatabilmemişim. Öyle gözümü yumuram. Gəlir durur gözümün qabağına. Nə gəlir deyər gözün qabağında? Testlər də 6 fəndən imtihan verirəm. Dəhşət deyir. Narahat olma. Biz də keçirmişik o həyəcanı. Həm də vaxtı vardı. İnşallah qəbul olunarız. Thank you.
Deyan. Çık. Çık şöyle. Özün istedim. Elə bildim sənə vurunca. Dinç deyən var da bu. İndi necə olacaq? Onun gətirdiyi kağızdan asıl. Özünü çok ağırlı sayırsın. Ağıllanmadı da senin bu dayın. Neyine indi? Geçti. Özü məhv olmaq istedim. İstedi geçti ne oldu? Her şeyin bir cevabı olmalı. Dedi. Çağırmışsan beni. Yaxşısan. Ha. Əyləş. Sənə bu şirkətin ortaqlıq məsələsini demişdim. Nə fikirləşirsən? Münasibət nə deyir? Büdcəyə baxmışam. Məncə bu şirkətlə ortaqlığı qəbul eləsək, xeyrimiz olar. İndi büdcədə hər şey yaxşıdır, amma bir neçə ildən sonra necə olacaq bilmirik. Ona görə bu ortaqlıq şirkətə lazımdır. Belə fikirləşirsənsə ortaqlığı qəbul elə. Hüquqi məsələləri mən də edərəm. Elə ona görə çağırmışam səni. Narahat olma, hər şeyi yoluna qoyacaq. Bəs özündə necə? Hər şey yolundadır. Çalışıram, hər şey yolunda olsun. Bil. Yenə alınmadı. Thank you.
Bir içeri girende kapan döyerler de. Niye? Ne gizlişim var ki bizden? Ne olacak? Nezaket hatırına deyirim. Az yaxşısın. Bəs. Nezaket doğası ol bizim için. Gel, sen Bibi'ye düzün değil mi? Bibi hiç kime diyen dör. Bu ölüm meselesi ne meseledir böyle ha? Yine başladın. Ne ölüm? Ne sesef işitmişsin ya gibi? Hayır. Sefsada işitmemişim. Sen balaca boyundan hamını aladırsan. Ama gözde. Özümü öğreneceğim diye yapacaksın. Gede öğren. Yalandan kulağın sesi iştir. Düşürsen benim üstüme. Sen yaxşısı get dermaları ve at. Ya tuzan dincel. Bura bak Azey. Delisin sen ha. İştin. Bibi çıx otağımdan. Ya. Eybi yoxdur. Gözde. Hamımız həddimizi aşırsa. Hiç eybi yoxdur. Ben bu meseleni öğrenim. Bunda it kim yalvaracaksın bana. Yaxşı ki dəlidir. Ağıllı olsa batmışdıq. Oradasın. Tez yanıma gel. Yusufaz ne söyleyecekler? O cevapsız koyan değiller. Biz de ne söylemeliyiz? Salam dayı. Salam. Necəsən? Yaxşı. Sən necəsən? İşdə salamatçılıqdır. Salamatçılıqdır. Nə salam? Bir tərsən elə bu. Qanun qaradır. Canım. Ehtiyatlı olmaq lazımdır. Kimdən? Özüm də bilmirəm. Necə? Yox, heç. Şirkətdə nədənsə şübhələnsən, mənə xəbər ver. Yaxşı. Tək hər şey sən istəyən kim olsun. Dayı. Əhənər mi? Cəmal, haradasan? Şirkətdə. Cəmal, mən çox qorxuram. Hər şeyin üstü açılacaq. Başa düşürsən, mən qorxuram. Bilinəcək hər şey. Bilmirəm. Səncə necə olacaq?
anladım. Koy çay su içersen. Gel gel gel. Düşe düşe aşağı düşe. Niye? Necə niyə? Gel öz qulaqlarından eşit də. Nərmin telefonunda öldürdüyü adam haqqını danışır. Hə? Hə? Az sonra içər, sonra qoy. İstəyirəm. Hə, Aydan. Hə, bütün gün evdəyəm. Heç ara çıxmıram. Heç ürəyim də istəmir. Hə, atam gildəyəm. Öbülərimlə qalıram. Nalıqsa, məylə çox istəyirlər ki. Biraz balaca bübümün vəziyyəti yaxşı deyil. Yox. Ruhi vəziyyətində problemləri var. Necə nədir yaraz bu? İnanırsan, neçə gündə elə deyir ki, sən adam öldürmüsən. Deyirəm, ay bebi, nə adam, nə adam öldürmək, nə danışırsan sən? İşinə bilmək. Həkimə göstərmiş idi, dərmanlar atır. İnşallah yaxşı olar. Nəysə, Yadəm. Oldu. Hələlik. Yenə uşaq şəhər atırsan. Az nə şəhər atıram? Bayaq başqa şey danışır, yenə başqa şey deyir. Şşş, bəsdik. Uşağa gün verib işıq vermirsən. Ay, atınlan ha. Yenə inanmadı. Yaxşı, yaxşı. Sən elə bu da azdı. Sizi dediyim şirkətlə ortaqlıq məsələsinə görə çağırmışam. İndi Akif də gələcək. Gəl, Akif. Fuad, sən hüquqi tərəf ilə maraqlana bildin. Hə, maraqlandım. Bir problem görmürəm. Fərid bəy, siz nə fikirləşirsiniz? Mənə görə tələsməyə lazımdır. Hər halda ortaq olacağımız şirkətlə neçə illər fikir edirik. Rəqib olanda maraqlar ayrıdır. Ortaq olanda maraqlar birləşir. Bizdir, buna deyək. Xəbərlərə baxaq. Paytaxtda zibillikdə qadın meydi aşkarlanıb. Polisin apardığı araşdırma zamanı qadının üzərindən şəxsiyyət vəsiqəsi tapılıb və onun kimliyini müəyyənləşdirmək mümkün olub. Zibillikdən tapılan mərhumun adı Səidə Yusifovadır. Faktla bağlı araşdırma aparılır. Aytan! Aytan, işitdün, nə deyir, deyir? Deyir, mərhum Səidə deyir, bizim Səidə. Ay Allah! Akif, sən nə fikirləşirsən bu ortaqlıq barəsində? Məncə o qədər də pis fikir deyil. Mən də Fuadın dediklərinə qoşuluram. Birlikdə biz güclü ola bilərik. Elə mən də belə fikirləşirəm. Fuad, istəyirsən cavab ver. Özür istəyirəm. Hə, Aytan. Fuad, bilirsən nə olub?
Ne olur? Televizörde gösterdiler ki... Neyi? Seyden'i gösterdiler. Ne? Meydini. Seyden'i öldürdüler. Fuat, yaxşı sən? Seyden'i öldürdüler. Öldürüpler. Öldürüp atıplar bir yere. Ben birazdan gelirim. Xanım, yaxşısınız? Həyəcanlandım biraz. Başa düşürəm. Katibəniz idi. Özdə yaxşı qız idi. Mən elə gəlir ki, bundan sonra iclas davam eləməz. İcazənizlə mən də çıxım. Akif, bu nə deməkdir? Neyinəcəyindir? Bilmirəm. Necə bilmirəm? Bəs əl eləmişdi. Məni ələ vermək istəyirsən. Dəli olsan. Bu işdə mənim də əlim var. Unutursan bunu. Kimsə bizə oyun qurur. Kim Akif? Kim oyun qurur bizə? Neyinəcəyindir? Kimi tapacaqsan, Akif? Tutacaqlar bizi. Bəlkə də tapa bilməyəcəklər. Tapacaqlar. Mən Fuadı tanıyıram. O, bu işin axırını buraxmayacaq. Sakitləş. Sən heç kimə heç nə demə. Akif, Fuad bilsə... Bizi ilişdirə bilməzlər. Sakitləş. Hə, Cəmal. Belə tez olacağını gözləmirdim. Akifə bir şans verdik. Onu da itirdim. Daha bizdə bir şey yoxdur. Fuad da dəli olur. İndi deyəsən, morga getdi. Cəmal. Sənin bu dayın, Aynur xanım filan, bunlar bir yana. Valla, mənim o Fuada yazığım gəlir. Əksinə, mənim bir dən ona yazığım gəlmir. Yaxşı, nəsə bir yenilik olsa, xəbər eləyərsən. Yaxşı. Oldu. Akif əfəndi. İndi çıx bu işin altından.
Sen de hamıdan ağıllı değilsin. Kimin itizi? Sana deyiblər ki, çox mədəniyyətsiz adamsan. Sana sual verdim, kimin itisən? Akif. Bir neçə gündən sonra səni tapacaqlar. Gedəcək sənin içəri. Kimin adamı olduğunun sənin üçün nə fərqi var? Sadakatli olsa da yine de itti. Açık ne bir evin otağı hansıdır? Bro. Gel. Açık ne bir ev? Hakkınızda şikayet var. Sədə Yusifovanın qatilində şübhəli bilmişsiniz.